Bildiğimiz kimi e-ticarette en önemli elementlerden biri reklamlardı ve reklamlarda da en önemli vasitelerden biri video reklamlardı. Ama bəzən bir çoxumuz reklamların videolarını hazırlamaqda, editləməkdə, həmin videolar vasitəsilə öz saytımıza müştəri cəlb etməkdə problemlər seçirik. Və bu videoda sizə həmin problemi həll edəcək bir saytdan bəhs edəcəm. Bəhs etdiyim sayt viralecommerce.com saytıdır və adından da bilindiyi kimi bu sayt e-ticaret edənlər üçün müxtəlif video reklamları və şəkil reklamları üçün materiallar hazırlayır. Məsələn, sizin əlinizdə bir məhsul varsa, həmin sayta daxil olub öz məhsulunuz üçün bir video reklam və yaxud şəkilli reklam hazırlaya bilərsiniz. Üstəlik, hal-hazırda Q4 dönəminin olduğunu nəzərə alsaq, bu sayt daxilində hal-hazırda minlərlə insan var ki, onlar öz videolarını həmin sayt vasitəsilə hazırlamış olur. Elə isə gəlin birlikdə bu sayta nəzər salaq. Sayta daxil olduqda birbaşa burada bizə verilən xidmətləri görməyimiz mümkündür. Məsələn, video reklamlar, şəkilli reklamlar, UGC reklamlar, yəni User Generated reklamlar, animasiya reklamları və VIP Members deyə hissələr var. Burada Proven to Convert sözünü görürük, yəni bu nə deməkdir? Bu sayt vasitəsilə hazırlanmış video reklamlar xüsusi bir strategiya vasitəsilə hazırlanır və bunlar da sizə conversion gətirmək üçün planlaşdırılıb. Üstəlik burada aşağıda gördüyümüz şəxslər də var, məsələn Tanner Plans var, bunu çox güman ki tanıyırsınız və yaxud Hampton var, bunlar hamısı dropshipping eləyən şəxslərdir və bunlar da göstərir ki, həmin şəxslər bu sayt vasitəsilə öz reklamlarını hazırlayırlar. Aşağı siyah indikdə burada best selling paketləri görmək olur, yəni ən çox satılan paketləri görə bilirik. Burada split testing video paketləri, TikTok video paketləri və şəkilli reklam paketlərini görə bilirik. Biraz daha aşağı indikdə burada generate olmuş satışlar görünür. Məsələn, 34 min dollar, 479 dollar. Burada aşağıda da həmin mağazanın sahibləri var. Məsələn, 3 min dollara satanlar var. Daha sonra 5 min dollara satanlar var. Yəni bu hissədə göstərilir ki, həmin şəxslər bu videolar vasitəsilə reklamlarını çıxırlar və ümumilikdə həmin videoların conversion gətirdiyini təsdiqi burada öz əksini tapmış olur. Elə isə biraz daha aşağı inək, burada görürük ki, artıq VIP Members'in digər şəxslərə nisbətən daha çox üstünlüyü var. Məsələn, digər paketlərdə, yəni reklam paketlərində 75% qiymət düşmüş olur. Video çatdırılması 24 saat ərzində olur. Revisionun hazırlanıb göndərilməsi yenə 24 saat ərzində olur. Həftə sonları belə videolar hazırlayıb göndərə bilirlər və xüsusi olaraq sizə customer service verirlər, yəni support verirlər. Digər non-memberslər, yəni VIP olmayan şəxslərdə də bu özelliklerin bir çoxu yoxdur. Məsələn, 75% indirim bunlarda yoxdur. 3 gün ərzində çatdırılır məhsullar, revisionlar 3 gün ərzində həll olunur və həftə sonları və xüsusi support hissəsi burada yoxdur. Biraz daha aşağı indikdə yenə həmin videolar vasitəsilə əldə olan satışları bu hissədə görməyimiz mümkün. İndi isə gəlin baxaq görək bizə nə cür videolar göstərirlər. Məsələn, Image Ads hissəsinin daxil olanda burada Video Ad Packages hissəsi var ki, biz artıq burada video paketləri görə biləcəyik. Məsələn, burada Split Testing Ad Package var. Bu çox zaman ABA testləri üçün istifadə olunur. Məsələn, 4 reklam variantında bir məhsul üçün video hazırlayırlar. Bu paketin qiyməti 15 dollardır, amma VIP istifadəçilər üçün, amma VIP olmayanlar üçün 60 dollardır. Daha sonra tək bir videoloq paket var, bunun qiyməti 10 dollardır, VIP olmayanlar üçün isə 40 dollardır. Daha sonra Stock Split Testing Package var, bunun da qiyməti 13.50-dir, amma VIP olmayanlar üçün 50 dollardır. Biraz daha aşağı indikdə yenə Snapchat üçün, combo reklamlar üçün və fərqli təzələ reklamlar üçün məhsulları görə bilirik, paketləri görə bilirik daha doğrusu. Burada əsas nəzərə çarpan şeylər qiymətlərdir. Məsələn, VIP olanlar 15 dollar ödəyəndə, VIP olmayanlar 60 dollar ödəmiş olur. Şəkilli reklamlara baxaq, məsələn, şəkilli reklamların example-larına baxaq görə nə cür şəkillər göstərirlər bizə. Baxaq, burada çoxu dropshipping məhsulları var hal-hazırda. Məsələn, bu məhsul var idi, bu lampa məhsulu var idi, çox qəşəng məhsuldur bu arada. Biraz daha aşağı inəndə yenə dropshipping məhsullarının hazırlanmış şəkillərini görə bilirik. UGC reklamları var ki, bu reklamlar çox önəmli reklamlardır. Məsələn, bir neçəsinə daxil olaq. Buradan examples hissəsinə daxil olanda həmin reklamların misallarını görə biləcəyik. Burada UGC TikTok reklamları misalları var. Baxaq görək hansı misallar var. Məsələn, belə bir məhsul var. Baxaq görək bu məhsulun reklamı necə bir şeydir. Daha sonra belə bir dənə məhsul üçün reklam var. Göründüyü kimi burada məhsullar necə olur olsun, hər bir məhsul üçün fərqli marketing kateqoriyalarından istifadə edirlər. Məsələn, indi isə animasiya reklamlarına baxaq, bunu heç incələməmişik. Məsələn, animation ad example-lara baxanda yenə burada bizim üçün bəzi misallar görünəcək. Bu videoların birini açırıq, məsələn, belə bir video var, 6 finger control, yəni 6 finger control üçün belə bir məhsul üçün daha doğrusu video hazırlayıblar. Baxaq görək necə bir reklamdır.
Göründüyü üçün burada məhsulların detallarını daha yaxşı göstərmək üçün insanlara bu məhsul necə istifadə olunur, onu göstərmək üçün müxtəlif animasiyalardan istifadə olunur. Əgər sizin də belə çoxlu yönlərdən istifadə edə biləcək məhsullarınız varsa, qarışıq məhsullarınız varsa, həmin məhsulları animasiya reklamları vasitəsilə reklam edə bilərsiniz. Burada daha çox yüzlərlə məhsul var, bunların hamısına təbii ki baxa bilməyəcəyik. İndi də VIP Members hissəsində baxa bilərik, baxa görək. VIP hissəsində burada daxil olanda, ümumilikdə aşağı indikdə bunları görürük. Bayaq gördüyümüz kimi 24 saat ərzində reklamlar satılır, revisionlar 24 saat ərzində olur. VIP Discord qrupuna qoşulursunuz, həftəlik qrup zəncləri olur, yəni coach zəncləri olur, yəni mentorluq zəncləri daha doğrusu. 75% bütün paçetlərə indirim əldə eləmiş olursunuz, 30% də UGC paçetlərə indirim əldə eləmiş olursunuz. Həftə sonları satdırılma var və VIP Priority, yəni bayaq qeyd elədiyimiz support önəmli hissə burada önə çıxır. Burada da ümumi qiymət 50 dollardır aylıq. Yəni VIP abunəliyi almaq üçün aylıq 50 dollar istifadə edə bilərsiniz və aşağı hissədə də həmin VIP abunəlikdən istifadə edən şəxslərin verdiyi feedbacklər var. Məsələn, bəziləri deyir ki, digər platformaları yoxladım, amma nəticədə bu VIP paketin mənə təsir elədiyi qədər heç biri təsir eləmədi. Yəni burada önəmli məqam ondan ibarətdir ki, bu sayt vasitəsilə hazırlanan məhsul reklamları daha çox conversion gətirmək üçün hazırlanır. Yəni artıq o qədər şəxsi reklam hazırlayıblar ki, o qədər dropshipping mağazası görüblər ki, özlərinə xüsusi bir strategiyası var və həmin strategiyada reklamları hazırlayırlar. Ki bizim bilmədiyimiz çox şey var yəqin ki bunun içində və onlar da bayaq burada gördüyümüz kimi müxtəlif satışlar, müxtəlif rəqəmlərdə gəlirlər əldə eləmiş olur. Burada 50 mindən çox videonun hazırlandığını görə bilirik, təxminən 20 mindən çox müştərin olduğunu görə bilirik və aşağı indikdə burada VIP hissəsinə qoşulan şəxslərin hər həftə 1000 dollarlıq giveaway-lərə daxil olacağını bildirirlər. Biraz daha aşağı indikdə də ümumi yenə paşetlər haqqında məlumatları görə bilirik. Məsələn, burada bir nəfər öz mağazasının paylaşımını paylaşıb, daha doğrusu satışlarını paylaşıb, deyir ki, bir gün ərzində 1000 dollar, yəni 1000 dollardan yuxarı bir gəlir əldə elədim, daha doğrusu satış əldə elədim və burada istifadə olunan Snapchat reklamlarını istifadə eləmişdim 3 ad variasiyasında, yəni 3 reklam variasiyasında və müxtəlif şəkildə split testing eləmək üçün bu məhsulları, daha doğrusu reklamları, videoları istifadə elədim. Və müştəri deyir ki, bu mənə klikləri 10 sentə gətirməyə imkan verdi, yəni bu reklam, bu videolar və üstəlik 5-dən yuxarı CTR, yəni 5%-dən yuxarı CTR, burada gördüyü kimi 6.97 CTR verdi ki, bu da bir dropshipping reklamı üçün çox mükəmməl nəticələrdir. Əsas məsələ bundan ibarətdir ki, biz reklamları yoxlayanda təbii ki, elə bir reklam hazırlamalıyıq ki, müştəri ilk növbədə bizim məhsulumuzu həmin reklamla, video ilə görmüş olacaq və onlarda yanlış təəssürat yaratmamaq üçün üstəlik həmin müştərini cəlb edib öz mağazamıza çəkmək üçün videoların müəyyən bir strategiya əsasında hazırlanması vacibdir. Biraz daha aşağı indikdə yenə həmin şəxslərin yorumlarını görə bilirik və onu qeyd edirəm ki, əgər açıqlamada və yorumlarda verdiyim linklərdən daxil olsanız, siz daha düz qiymətə bu videolar hazırlada bilərsiniz, amma mənim məsləhətim VIP hissəsinə qoşulub, ümumilikdə əgər çoxlu reklamları yoxluyursunuzsa, çoxlu məhsulları yoxluyursunuzsa, bu videoları, bu məhsulları daha ucuz qiymətə əldə eləməyiniz üçün, yəni 75% indirim qazanmaq üçün VIP-yə qoşulmanız məsləhətdir. Buradan da VIP-yə qoşulmaq üçün VIP sözünü basmış olursunuz. Aşağıya indikdə burada Become a VIP Member hissəsinə basmış olursunuz və ödənişinizi buradan elədikdən sonra VIP olaraq bu sayta daxil olmuş olursunuz. Beləcə bu videoluq bəhs edəcəklərim bundan ibarət idi. Dediyim kimi, bu sayt vasitəsilə sürətli şəkildə məhsullar yoxlamaq istəyənlər, artıq mağazalarını scale eləmək istəyənlər və daha yaxşı reklam nəticəsi əldə eləmək istəyənlər istifadə edə bilər. Əgər Amerikaya, Avropaya yoxlayırsınızsa, təbii ki, sizə mükəmməl videolar lazımdır. Eləcə bu saytda sizin köməyinizi satmış olacaq. Hələ isə bu videoluq bu qədər. Başqa videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.